Supermarket günlük alışverişim. Hər səhər ovsyanka ya da ki blinçik bişirirəm. Onun üçün Milanın südünü götürdüm. Sağlam qidalanmaq üçün şəkərsiz və əlavəsiz bizim süfrə ketçupu götürdüm. Kərə yağların ən sevimlisi və ən bəyəndiyim mənim Ankordur və yollanırıq Milanın yoğurtlarını tapmağa. Lələkliyi və qarışıq meyvəlini də götürdüm. Həftə sonu evdən çölə çıxmaq sevmirəm. Kinonu izləyərkən təbii ki, popkornsuz olmaz. Alpen Gold şokoladlar da endirimdə idi və ağını götürdüm. Mənim günlük atışdırmağın içində də 7 Days var. Həmçinin o da endirimdə idi. Cücü toz persil də endirimdə idi. Onu da götürdüm. Və indi yollanırıq kassaya. Kassirə mütləq şəkildə Ozi Plus kartı təqdim etdim. Çünki endirimlər ancaq kartla keçərlidir. Burada ödənişi elədim və onu qeyd eləyim ki, Megastorda 26-28 sentyabr tarixlərində endirimlər var. Siz də yararlanın.